Mən xahiş edirəm, mənim vəkillərim bir kəlmə söz desinlər. Yəni, bu cinayət işi ilə bağlı, hüquqi məsələlərlə, bəlkə mən özümü heç yaxşı aparmamışam əvvəlcədən. Xahiş edirəm. Var mı sual verir? Yox, əvvəlcə vəkillərimə zəhmət olmasın. Cavad məyinə. Sizdən başlayalım. Mən İktidar Məmmədov həbs olunmamışdan əvvəl, təəssüflər olsun ki, onunla yəni, tanışlıq imkanım olmamışdı, amma qiyabi olaraq izləyirdim onu, blogunu da izləyirdim. Və təəssüflər olsun ki, bir daha deyirəm, onunla tanışlıq o həbsdə olan dövrə təsadüf elədi. Səmimi deyim ki, İlqar Məmmədov kimi mübariz, İlqar Məmmədovun belə mübariz olmasını mən təsəvvür edə bilməzdim. Çünki ilk baxışdan o elə göründü, amma həbsdə gördük ki, o həqiqətən də biz ona maksimalist deyirdik, yitimli səviyyədə idi və heç bir vəzrə təslim olmaq niyyəti yox idi. Ona zorakılıq da olmuşdu həbsdə olanda, təziblər də olurdu. Yəni, bunları mən bir hissəsini ictimaiyyətə olubdur, ictimailəşdirmişəm, internetə baxa bilərsiniz. Və müəyyən bir mərhələ də olubdur, yəni, belə deyim, həddindən artıq onunla, saatlarla bizim görüşlərimiz olubdur. Deyir, özümü yaxşı aparmırdım. Olubdur, görüşlərimiz gərgin də keçibdi, əsəbi də keçibdi. Və mən bunu paylaşmışdım, İlqar Məmmədov Azərbaycanda ola bilər ki, yeganə məhbusdur ki, səhv elə bilərsə, 8 həbsxana gəzirdi. 8 həbsxana. Yəni, bunları mən bu yaxınlarda paylaşmışdım, keçib baxa bilərsiniz. Bakının bütün istintak təhsil kanallarını, Gəncə, yenidən tikildi Şəkil İstintak təhsil kanası, oranda qonaq oldu. Ondan əvvəl bir neçə deməli, polis idarələrinin müvəqqəti saxlama yerləri, səhv eləmirəmsə, Mingəçevir, Yevlaq. Ümumiyyətlə, yəni, gec də olsa çox şadam ki, o azadlığa nail oldum və inanıram ki, o tam bəraət alacaq. Yəni, gecik-gecik tam bəraət alacaqdır. Çünki Avropa Məhkəməsinin sonuncu qərarı bütün, onun işi üzrə bütün iddiamları darmadan edir. Belə. Lab səyə də bilərəm onu, həbsxanada, birinci kürdəxanıda, yox, əvvəlcə dəyəsin, hər hansısa ildə istəyir. Ondan sonra Kürdəxanıda, ondan sonra Gəncədə, sonra arada gedirdik, qalırdıq ki, Yevlaq və Mingəçevir ilə istəyirdik. Ondan sonra Şəkidə, Şəkidən sonra Şüvalanda, ondan sonra iki sayılacaq çəkmiş. 8, doğru, 8 dənə. Bir, onu da deyim ki, ustaqlar arasında belə bir zarafat var, yəni söz. Deyirlər ki, Stalin ara hər hansı bir adamı həbsə atanda, ona əziyyət vermək istəyəndə elə onu bura daşıyırdı. Türmədə qalanda, bir türmədə qalanda adam hər halda nisbətən rahat daşır. Amma bir adama əziyyət vermək istəyirsən, onu o bu türmələr arası daşıyırsan, o ən böyük əziyyətdir hər halda, yer gəlmişkən, ustaqlar. Hər halda biz buna da dözdük və əziyyət edirəm. Cavad müəllim olmasaydı, Fuad müəllim olmasaydı, Xalid müəllim olmasaydı, əlbəttə ki, bu hamısı daha çətin olacaqdır bunlara, davamdakı müəllim. Buyurun, Fırmət. Hələ bu cinayət işi ortalığa çıxmamışdan qabaq, bizim İlqar müəllimdən söhbətimiz olmuşdu və o vaxt mən üzərimi artıq öhdəliyə götürmüşdüm ki, hər hansı hüquqi problemlər olsa, mən son hüquqlarını müdafiə edəcəyəm. Və sözün düzü, bu Mingəçevir, üzr istəyirəm, İsmayıllı hadisələrlə bağlı cinayət işi üzrə İlqar müəllimi şahid qismində çağıranda, yəni ki, mən elə bir təhlükə görmürdüm.
Yəni mən nəyə əsaslanırdım? Mən bundan əvvəlki təcrübəmə əsaslanırdım. Təcrübəm 82-ci ildən təcrübə gəlir. Yəni heç bir ona qarşı verilə biləcək iddiama əsas yaranmırdı. Çünki buna baxmayaraq sizə yaxşı məlumdur ki, bu iddiamı verdilər, bu iddiamı qurdular və Ağır Cinayətlər Məhkəməsi də Şəki Ağır Cinayətlər, Şəki Apellyasiya Məhkəməsi də 3 dəfə və Ali Məhkəmənin Cinayət Kollegiyası da hələlik 2 dəfə İlqar müəllimi Ağır Cinayətlərdə təqsirli hesab etdi. Əlbəttə ki, bununla biz razılaşa bilməzdik və Avropa İnsan Hüquqları Məhkəməsinin indiyə 2 qərarı var və ola bilsin ki, üçüncüsü də bu yaxınlarda çıxacaq. Xüsusilə ikinci qərarında bir mənalı olaraq İlqar müəllimə verilmiş ittihamları təsdiq edə biləcək sübutların olmadığı aşkarlandı. Yəni, çox vaxt uzanmaq istəmirəm, ikinci misal deyim. Bir neçə polis nəfəri və onlarla, bilirik, onların yaxşı tanıdıqları bir-iki vətəndaş İlqar müəllimə qarşı ifadə vermişdi ki, bəs biz görmüşük, İlqar müəllim orada idi, başının ətrafında kütlə var idi, zaman uşaqlar və s. Bunlar onların, bilirik, bu ifadələri onunla bir mənalı təcrüb olunurdu ki, elə Union Bank'ın o hadisə yerini göstərən bankomatı mövcuddur və həmin bankomatın video kamerasının görüntüləri vardı işin içində. İstintaqda həmin görüntüləri əhəmiyyəti olmayan bir şey hesab etmişdilər. Amma məhkəmə iclasında onlar aşkar ediləndə orada timer də vardı. Orada gündə göstərilirdi, saatdə, dəqiqədə. Və həmin vaxtı ki, görə İlqar Məhməd orada cinayət öyrədildi, orada görünürdü ki, ümumiyyətlə, tekdən bir kimlərsə sakitcə gezişirlər. Digər tərəfdən, o zamanki İsmayıllı rayon icra hakimiyyəti başçısı müsahibə verir, məhz həmin vaxtı ki, görə İlqar Məhməd orada cinayət öyrədir və neyinki istisna edir ki, həmin vaxtı orada hər hansı bozuntu, hər hansı toxuşma, hər hansı İltişas yoxdur. O deyir ki, ümumiyyətlə, axşam vaxtı da, hava qaralandan sonra da bunun edilməsi istisnadır. Və belə bir sübutlar olan yeri də, hələ mən onu demirəm ki, İlqar Məhməd olan orada olan Nazim müəllim, rəhmətlik Nicat Məlikov və digər bir çox jurnalistlər və s. Onlar da hamısı deyirdi ki, İlqar Məhmədov İsmaili şəhərində olan dövrdə heç bir toxuşma yoxdur. Kütləvi informasiya vasitələrinin screenshotlarını təqdim elədik ki, heç bir kütləvi informasiya vasitəsinin məlumatlarında, lentində həmin vaxt üçün, neyinki həmin vaxt üçün, plus 3 saat ondan sonrakında heç bir ifşa haqqında məlumat yoxdur. Yəni, bunların müqabilində İlqar Məhmədovu təqsiri hesab etdilər. Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı çox önəmlidir. Hər ki qərarı çox önəmlidir. İnsanları bu dərəcədə əzadi şəkildə məhkum etmək olmaz. Bu dərəcədə əsaslı şəkildə məhkum etmək olmaz. Və indi siz təsəvvürünüzə gətiriniz. Əgər cəmiyyətdə kifayət qədər tanınmış bir insan, İlqar Məhmədov kimi Şəhvə qanım gəldi. Hadi gününüz mübarək. İlqar Məhmədov kimi insana qarşı belə hərəkətlərə, qərarlara yol verir və görürsünüz ki, vəziyyət nə yerdədir? İndi belə bir vəziyyətdə əlbəttə ki, ən çətin, ən böyük çətinlik İlqar müəllim içinizdir. Yəni, 5 il yarımdan artıq, 6 ilə yaxın müddətdə həbsdə qalmaq, özdə daim psixoloji və
və bəzi hallarda fiziki keçən psixoloji təzyiq altında qalmaq əlbəttə ki, bu hər adamın işi deyil. Lakin həmin işdə biz onun da şahidi olduq ki, onlar belə deyək, İlqar Məmmədovu həbsə atanlar nəinki ona qarşı təzyiqləri yolu verirlər, onlar vəkilləri də İlqar Məmmədovla eyniləşdirən vəkilləri qarşı da təzyiqlərdən əl çəkmirlər. Yəni, indi Allah'a şükür İlqar Məmmədov azaldıqdadır. İndi inşallah ona qarşı tətbiq edilmiş məhdudiyyət tədbirlərini də aradan qaldırmağa çalışacaq. Bu qədər. Bir məsələni əlavə edin. Deməli, bilirsiniz ki, birinci Avropa Məhkəməsində birinci qərar göstərmişdi ki, 18-ci maddə, konvensiyanın 18-ci maddəsi. 18-ci maddə nədir? Yəni, siyasi səbəbə, orada göstərilib, açıb göstərilib ki, məni susturmaq məqsədində Azərbaycan məhkəmələri məni həbsə atmış. Bu anlaşılır da. Bax, bu... Bu əslində kriminal əməldir. O hakimlər, hansı ki bu əməli ediblər, onlara qarşı cinayət işi qaldırılır. Onların sayı 19 nəfərdir. Yəni, məni 2013-cü ildə həbsə atan, sonra biz apellyasiya veririk, apellyasiya qərarlarını qüvvədə saxlayaq. Ondan sonra, deməli, həbs müddətini uzadan, bilirsiniz ki, məhkəməyə qədər mənim həbs müddətimi neçə dəfə uzatdılar, 3 dəfə. Və bütün bunları biz apellyasiya məhkəməsinə verdik və bu toplam eləyir 19 nəfər hakim. Onlar mənim həbsimdə birbaşa rol oynayırlar. Azərbaycan Cinayət Məcəlləsinə uyğun olaraq bu cinayət əməlidir. Bilə-bilə qanunsuz və qərəzli məhkəmə qərarının çıxarılması cinayətdir və bu cinayətə görə insanlar həbs edilməlidir. İçəridə olanda 2015-də mi deyəsən, mayında mən deməli, bir müraciət göndərdim Fuad müəllimin yardımı ilə Azərbaycan prokurorluğuna ki, bəs bu insanların cinayəti haqqında sizə məlumat verilir. Bunlara qarşı hər hansı bir tədbir görülməlidir. Mən məhkəmədə bunu sübut edəmişim. Oradan tamamilə belə ya boş bir kağız gəldi, heç bir məzmun olmayan. Mən bu işin dalıca gedəcəm. 19 nəfər hakim necə olursa olsun cinayət məsuliyyətinə cəlb edilməlidir. Çünki Avropa Məhkəməsinin qərarı var, qərəzlə mənə qarşı çıxarılmış məhkəmə qərarı var. O məhkəmə qərarını kimlər çıxardı? Hakimlər. O hakimlər cinayət məsuliyyətinə cəlb olunmalıdır. Bu məsələnin daha ardıca düşəcək. Onun, mən deyə bilərəm, Taktik müəllimin sualına həm də bayaqki sualına cəlb olaraq. Buyurun, Xəlil.